Ağrı'nın beyanatı öz özlüyündə prezidentin beyanatı deməkdir. Beyanatda hər şey bildirilir. Başqa sözlə desək, günahsız mülki vətəndaşların öldürülməsi qəbul edilməzdir və faciəvi haldır. Bu Dağlıq Qarabağ məsələsinin nizamlanması üçün bütün lazım olan səylərin göstərilməsinin vacibliyini bir daha ortaya qoyur. Çünki Dağlıq Qarabağ məsələsi azərbaycanlılara çoxsaylı ağrı acı yaşadı. Because that conflict is so painful to all Azerbaijanis.